Українці, українки. Ukrayna. Bugün vacib xəbərdir. ABŞ işğalçıları xeyli zəiflədəcək addım atıb. Bu onlara təcavüzün əvəzini ödəyəcək, etdikləri pisliyə görə məsuliyyət daşıyacaq. Відповідати за зло, яке вони Bütün наробили. pisliklər За üçün. все зло. Америка забороняє імпорт нафти з Росії. Amerika Rusiyadan neft, gazı, neft məhsulları, vügillə. qaz, kömür Забороняє idxalını qadağan громадянам edir. США будь-які ABŞ інвестиції vətəndaşlarına в Rusiyanın російський yanacaq паливно-енергетичний energetika sektoruna комплекс. hər hansı Я sərmayə вдячний qoymağı особисто qadağan edir. президенту Сполучених Штатів Америки Байдену за це рішення, за це лідерство. Bu qərara Це görə mən максимально şəxsən ABŞ потужний prezidenti Bidenə сигнал minnətdaram. всьому світу. Bu rəhbərlik üçün, Він дуже bütün простий. dünyaya bu Кожен ən цент, güclü siqnal сплачений üçün. Росії, Çox вона sadədir. перетворює Rusiya на кулі ödənilən та hər снаряди, qəpik o які digər летять suveren в dövlətlərə інші uçan суверенні güllə və держави. mərmilərə çevrilir. Або Росія матиме повагу до міжнародного права і не буде вести війни. Або Ya Rusiya вона beynəlxalq не hüquqa матиме hörmət грошей, edəcək щоб və müharibə війни etməyəcək, розпочинати. ya da müharibə başlamaq üçün Знайдуть pulu іншу olmayacaq. бензоколону. Başqa yanacaq Але doldurma це не məntəqəsi тільки tapacaqlar. гроші. Заборона Ancaq söhbət на təkcə імпорт, puldan getmir. на імпорт ABŞ-a нафти neft idxalına до qadağa США qoyulması послабить державу terror терориста dövlətini економічно, iqtisadi, siyasi політично və та ideoloji cəhətdən ідеологічно. Це zəiflədəcək. про свободу, Çünki це bu azadlıqdan про gələcəklə майбутнє, bağlıdır. про те, куди Dünyanın буде hara рухатись hərəkət весь світ. edəcəyi haqqında. Заборону на імпорт нафти та нафтопродуктів з Росії вводить і Велика Британія. Я вдячний Böyük Britaniyada Rusiyadan neft və прем'єр-міністру neft məhsullarına Борису idxalına Джонсону qadağa за qoyur. принциповість. Böyük Britaniyanın baş На яку nazirindən очікуєш çətin від anlarda глави уряду göstərdiyi Британії prinsipə у görə важкі baş часи. nazir Boris Johnsona Виступаючи сьогодні у minnətdaram. британському парламенті, я згадав Bugün інші Britaniya важкі parlamentində часи, çıxış edərkən інші, але mən başqa çətin vaxtları da xatırladım. Digərləri, lakin oxşar. 1940-cı ildə tiranlıq onun kiçik bir ada olduğunu düşündüyü şeyi təhdid edərkən və o adanın amansız zərbələrə, bombardımanlara və blokadalara tab gətirməyəcəyinə əmin idi. І блокади, а вийшло, що острів зміг більше, ніж Штати раніше. Бо Və мав məlum oldu ki, мудрість, o ada мав tiranlıqdan daha çox şey edə bilər. Çünki onun hikməti var idi, dözümlük var idi, dostlar və güc. O gələcəyə inanırdı. майбутнє та свободи Avropadakı azadlığa, Європи. bizim Як віримо inandığımız ми, kimi. Як боремось ми і як ми Necə mübarizə aparırıq переможемо. Погляньте, və necə світ qalib не вірить gələcək. у майбутнє Росії, не говорить про нього жодного слова, жодної перспективи. Baxın, Вони все dünya роблять. Rusiyanın gələcəyinə Вони говорять inanmır. про нас. Bu haqda Вони danışmır. допомагають Söz нам. yox, Вони perspektiv готуються yox. підтримувати Onlar hər şeyi нашу başa düşürlər. відбудову. Bizim Після haqqımızda того, danışırlar. вже Bizə по kömək всій edirlər. побачили, Yenidən qurma народ, işimizə dəstək verməyə так hazırlaşırlar. героїчно Müharibədən sonra, çünki hamı gördü ki, özünü bu qədər обов'язково qəhrəmancasına стануть müdafiə edən xalq після üçün війни. bu müharibədən sonra Буде і mütləq новий план gələcək. Маршала для України. Захід сформує цей пакет підтримки. Ukrayna üçün yeni Сьогодні Marshall про це planı сказав olacaq. британський Qərb bu dəstək прем'єр. paketini Людина formalaşdıracaq. слова, Bu barədə щирий Britaniyanın друг baş naziri України. bugün bildirib. Вже очікуємо і Sözünün жорстких adamı рішень Ukraynanın Європейського səmimi dostu. Союзу. Biz artıq Avropa İttifaqından Проти sərt Росії qərarlar за цю gözləyirik. війну. Sanksiyalar Не просто так. Rusiyaya Не проти qarşı людей, bu müharibə звичайно. üçün, bu За təcavüzə цю görə, hansı ki, агресію, onun про яку müəllifləri її hələ də автори peşman ще olacaqlar. пошкодують. Це Mütləq. буде обов'язково. І тому так важливо, щоб в керівництві Росії усвідомили США, Məhz buna görə də Rusiya rəhbərliyinin ABŞ, Böyük Britaniya, Avropa İttifaqı, Kanada, Avstraliya, Yaponiya və digər azad ölkələrin ancaq dünyanı izləyəcəyini dərk etməsi çox vacibdir. Beləliklə aldanmayın. Sanksiyalardan yan keçmək olmaz. Bizi dəstəkləyən, küçələrə çıxıb döyüşən o Ruslara minnətdaram. Onlar bizim üçün və özləri üçün hər gün döyüşürlər. Çünki onlar sülh üçün mübahisə aparırlar. Müharibə bitməlidir. Biz danışıqlar masasına əyləşməliyik. Amma dürüst, obyektiv, xalqın mənafeyinə uyğun, köhnəlmiş qətil ambisiyaları deyil. O bugün Niderlandın baş naziri Mark Rutte ilə danışır. Hollanda ilə münasibətlərdə yeni səhifəmiz var. Dəstəyiniz üçün təşəkkür edirik. İsrailin baş naziri Bennettlə, Lüksemburqun baş naziri Petel və Fransa prezidenti Macron. Dəstəyimiz var. Bizim anlayışımız var. Нібито не вважає російське вторгнення війною. Yəqin ki, bu xəbərlərdə Birləşmiş Ştatlar Təşkilatının Rusiyanın işğalını müharibə hesab etmədiyi xəbərini görmüşdünüz. Mən bilirəm ki, bu təkcə Ukraynada deyil, çoxlarını qəzəbləndirdi. Швидко отримавши запевнення в структурах ООН, не буде. Komandamıza təşəkkür edirik. Biz hər şeyi tapdıq. Tez təminat aldıq. BMT strukturlarında yalan olmayacaq. Təcavüzkarın təhrikləri olmayacaq. Ми
не дозволимо Bu sayda nikomu müharibə sözü ігнорувати işləyəcək. Çünki страждання doğrudur. і Biz dünyada вбивства heç kimin, наших xalqımızın, дітей, övladlarımızın наших дітей. əzab, əziyyətinə, Сьогодні, коли я qətlinə йшов виступати etimadsız перед yanaşmasına британським imkan парламентом, verməyəcəyik. найстрашнішим числом було для мене 50. Bugün Britaniya parlamentində çıxış etməyə gedəndə mənim üçün ən pis rəqəm 50 idi. 13 günlük müharibədə 50 Ukraynalı uşaq öldürüldü və 1 saat ərzində 52 körpü oldu. Mən buna heç vaxt bağışlamayacağam və bilirəm ki, sən heç vaxt işğalçıları bağışlamayacaqsan. Ніколи не пробачимо це. І знаю, що ви ніколи це не пробачите окупантам. Як Харків, Маріуполь, Xarkov, всі інші Mariupol міста. və bütün digər şəhərlər kimi. Axşam onlar Jitomir vilayətində Korubitkaya raket atıblar. Yataqxananı dağıdıblar. Гуртожиток. Чи Adi міг yataqxana загрожувати rusları Росії nə ilə hədələyə звичайний bilərdi? гуртожиток? Nüvə dövlətinin Яким geosiyasi geopolitik maraqları interesim nədən ibarətdir? ядерної Bu держави? yaramazlar tərəfindən Вічна öldürülən пам'ять bütün insanların xatirəsi вбили əbədidir. ці нелюди. Сьогодні нам вдалося організувати гуманітарний коридор. Bugün з biz міста Sumi Суми до şəhərindən Полтави. Poltovaya Сотні humanitar людей dəhliz təşkil etməyə nail olduq. Yüzlərlə insan xilas edilib, humanitar yük çatdırılıb. Ancaq bu görünməli olanların yalnız 1%-idir. Bloklanmış Ukraynalılar bizim xalqı nə gözləyir? Biz hazırıq, yükümüz hazırdır, nəqliyyatımız hazırdır. Amma qeyri-insan, onlar hazır deyillər. Onlar evokasiya yollarını ateşə tuturlar. Onlar əsas məhsulların və dərmanların insanlara çatdırılmasına mane olurlar. Onlar nə istəyirlər? Ukraynalıların, işğalçıların əlindən aldıqları. Bütün bunlar sadəcə işgəncədir. Şuurlu sistem, onların dövləti tərəfindən təşkil olunur. Bizə yad və hamıya, hətta öz vətəndaşlarına qarşı amansız. Херсонській області, Бердянськ та Мелітополь, Запорізький Xerson bölgəsindəki Oleşki, Zaporojye vilayətində Berdyansk və Melitopol, Ukraynalıların müqavimət göstərdiyi işğalçılara etiraz etdiyi bütün şəhərlər. Bilin, biz sizinləyik, biz minnətdarıq. Yük hələ də gedəcək. Nə qədər güllə onları dayandırsa da. Humanitar dəhlizlər hələ də işləyəcək və səni azadlıqdan yalnız zaman ayırır. Qısa müddət. Buna inan. Mən inanıram və mən bunu həqiqətən istəyirəm. Я вірю. Ukraynaya Дуже şöhrət. цього хочу. Слава Україні!